Bakıda M10 nömrəli mövsümü ekspres marşrut xəttinin fəaliyyəti bərpa edilir. Yay mövsümündə Bakıda vətəndaşların Koroğlu Nəqliyyat Mübadilə Mərkəzindən Mərdəkan Çimərliyinə dək Şuvalan Buzovna yolu ictimai nəqliyyatla birbaşa gedişatının təmin edilməsi üçün sabahdan M10 nömrəli mövsümü ekspres marşrut xəttinin fəaliyyəti bərpa edilir. Bu barədə mətbuata Bakı Şəhər İcra Hakimiyyəti başçısının tabeliyində Bakı Nəqliyyat Agentliyindən məlumat verilib. Başlanğıc dayanacaq məntəqəsi Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi olmaqla Şuvalan Mərdəkan Çimərliyi Şuvalan Buzovna yolu istiqamətində əvvəlcədən müəyyən edilmiş dayanacaqlarda dayanmaqla vətəndaşlara xidmət göstərəcək marşrutun gediş haqqı 50 qəpik müəyyən edilib. M10 xəttinin istifadəyə verilməsi ilə Mərdəkan, Şağan, Binəvə, Yeni Suraxanı qəsəbələri istiqamətində digər yaşayış sahələrinin Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi olmaqla daha yaxşı əlaqələndirilməsi təmin olunacaq. Bu xətt üzrə bir istiqamətdə 13 dayanacaq məntəqəsi müəyyən edilib ki, bunlar da zəruri hesab edilən əsas cəlbetmə məntəqələridir.